Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Meyxanacı Ələkbər Yasamallının səhhətində problem yaranıb. Olay yazır ki, bu barədə Baku TV-yə söz ustadının anası Bacqız xanım məlumat verib. O bildirib ki, hazırda Almaniyada olan Ələkbər yaxın dostu və sənət yoldaşı Rəşad Dağlının bibisi oğlu İskəndər Mehdiyevi öldürməsi xəbərindən sonra xəstəxanaya yerləşdirilib. Ələkbərə kimsə deyib, çox pis vəziyyətdədir. Orada xəstəxanaya aparıblar. Vəziyyəti pisdir. Heç öz övladımla danışa bilmirəm. Kimdən gözləsək də Rəşaddan gözləməzdik. O hamımız üçün əziz adam olub.